xalqını sevən bir qadın görməyimiz bizim üçün çox qürur vericidir. Təşəkkür edirəm. Görürəm elə bizim prezidentimizin, əziz prezidentimizin işini dəstəkləyirsiniz, onun siyasi xəttini dəstəkləyirsiniz, bəyənirsiniz və ona dayaq olursunuz. Bəli. İnşallah seçiləcəyiniz təqdirdə görürəm ki, inşallah dayaq da olacaqsınız. Bizim prezidentimiz böyük prezidentdir. Böyük dövlətin deyil, amma böyük prezidentdir. Çünki bu qədər müsəlman dövlətləri içərisində, qaynar qazan kimi qaynayan müsəlman dövlətləri içərisində Azərbaycanımızı əminamanlıq, inkişaf, suveren saxlayan prezidentimizin sayəsində biz də dolanırıq. Siz də o xətti dəstəkləyirsinizsə, biz də sizi dəstəkləyirik. Var olun. Kim ki bizim prezidentimizi dəstəkləyir, biz də ona dəstəkləyirik və prezidentimizə müxalif olanlara rədd olun. Var olun, var olun, rədd var olun. Olun. Baxın, bəyəm ki, bəylə. Buyurun, buyurun. Bizim bu Ucqar Dağ rayonu, xüsusən bizim 50-dən bu yana olan direk zonası deyirik də, hamı el arasında deyirik. Ondan filan güc vürək ki, yəni biz pisində qalmayalım. Bizim bu zonaya xüsusən Lerik rayonuna ayrıca, ancaq Lerik rayonunda bizim bu zonaya ayrıca bir ölgöy münasibət var. Ölgöy münasibət.